Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gözəl gündə hər birinizə xoş gəlirik. Bu gün mən və həmkarım Sadiq sizlər üçün möhtəşəm bir evin çəkilişinə gəlmişik. Evimiz Hicaz təndirinin yanında, ana yolal yaxın, Sadəcə Rəhmetəmə yolu da çək. 50 metr məsafədə yerləşir. Həyəti böyük olmasın, əsas ev gözəl olsun deyən izləyicilərimiz. Əsəs sizə görə bir evdir bu ev. Keçə evin təqdimatına keçməmişdən qabaq hər birinizə qısa bir ricam var binə, açıq əmlak və ə, ümid əmlak kanallarımıza abunə olun. Bəyənin, çoxlu yorum yazın. Çatışmayan cəhətlərimiz nə varsa, hamısını qeyd edin. Biz özümüzdə o işləri düzəldəyik inşallah. Bu gün keçə təqdim edəm. Çox möhtəşəm bir evdir, gördünüz kimi əziz izləcilər. Ev 2 sotda yerləşir. Evə girən kimi sol tərəfində bisetka, qəşəng oturmağa, söhbətgah, nə bilim çayçmaya qəşəy setka düzəldiblər. Evin irinə sağ tərəfində qəşəy yaşılıqlar yaradıblar. Evin hər tərəfindən, hər tərəfindən gəzməyə məsafəsi var. Evin arxa tərəfində əlavə olaraq həyat üçün sanuzel nəzərdə tutulub. Hal-hazırda aksessuarlar quraşdırılıb. Sadıq zəhmət omosu o tərəfə çək. <coughs> Evin zirzəməsi hündürdü, yəni nəsə artıq əşya qoymaq üçün yeri var. Kombi sistem burada quraşdırılıb. Ev betonla inşa edilib. Gördüyünüz bu ev 4 otaqdan ibarətdir. Gəl keçə təqdimata. Əziz dostlar, diqqətsiz çatdırım ki, bax gördüyünüz bu pilləkənlər mərmərlə işlənilib hamısı. Yəni yanmış mərmərlərdir bahalı materiallarla işlənilib. Yəni bu ev çox keyfiyyətli, çox dözümlü şəxsi yaşayış üçün tikilən bir evdir. Köçə evinin içində. Əziz dostlar, evə girən kimi evin girişində sağ tərəfdə salon və qovuşaq yerəkil aşağı mərtəbə üçün. Göyüsəliyi çək. Kovanda çək, qəşəng asma tavanla işlənilib. Və girəndə sol tərəfdə çox geniş, böyük bir qonaq otağı var. İstəmirəm. Çox genişdir. Vitraj pəncərlər tərtiz olunub ev. Bahalı aboylar işlənilib, elektrik işləri bahalı işlər görülüb. Bütün çılçılar asılıb. Qonaq otağı çox genişdir. Çox geniş, böyük böyük bir ıı, ailə üçün də, qonaqlıq üçün də çox ideal bir evdir bura. Cəmiz olsa da, xeyr, bu da geniş fonda götür. Burda pilləkərin yanında artıq əşyalar qoymaq üçün nəsə paltar məhsaxdı yer, nə bilm, nəsə bir artıq əşya olanda da bu, burada qoymaq olar. Qapı ilə giriş hissədə dostlar, mətbəximiz yerləşir. Mətbəximiz kafe elementləri vurulub. Bütün yer sistem çəkilib, qaz sistemi bura istif olduqda qeyd edir dostlar. Yer istif oldu, koridorumuz da istif oldu. Qalıb ikinci mərtəbəyə. <laughs> Əziz dostlar, birləşən qalxan kimi sol tərəfimizdə yuxarı mərtəbə üçün sanzor qovşağı çox geniş böyük bir sanzor qovşağıdır, hamam tualet. Asma bu da asma tavanla təchiz olunub. Girən kimi sağ tərəfdə bir yataq otağı. Şəhəyətə mənzərəsi də var. Növbəti yataq otağımız. gördüyünüz kimi. Üşlər yerləşir. Və digər yataq otağımız. Kürsü rəhmət olmasa bu geniş fonda götür, dostlarımız görsün. Vitraj pəncərələr təhsis olunub. Kombi sistemi çəkilib. Buranın ən gözəl yerlərindən biridir və eyvanı da əziz dostlar. Burda qəşəng bir eyvanımız var, dostlar, siz tanış edin bu ilə. Gözəl də mənzərəsi var. Gördüyünüz kimi hər tərəf yaşayışlı, qəşəng, gözəl evlər tikilib bu məhəllədə. Bu evəcə çox gözəl çıxdı. Biraz arxadan zəhmət olmasa buranı bütün geniş fonda götür. Əziz dostlar, Allah ev arzusu olan hər kəsə ev nəsib etsin. Ev olmayanlar Allah ev qismət eləsin inşallah. Bu ev çox dəyərinə çox aşağı satılır. Şəxsi yaşayış üçün tikilmiş bir evdir. Gördüyünüz kimi bir yayda, nə bilim bir sərin havada, nə bilim bir fayız havasında bura oturub çay içmək geniş bir eyvanımız var. Bunlar hamısı setka vitra pəncərə tərcislə olub satıb. Buranın da çək səhnə olması yayda pəncərə açmaq üçün. Bura bax. Çetka əlavə çetka tərcislə olur. Deyil həyatı mənzərəsinə zəhmət olmasa göstər. Əziz dostlar, bu evin qazı, işığı və şirin suyu. Bütün kamallar yerindədir. Bu evin start qiyməti 115.000 manatdır, əziz dostlar. Real alıcılar razılaşmaq olar. Buyurun, bu fürsəti dəyərləndirin. Allah mənda sağ olun.